Əlimdə gördüyünüz bu gözəl bitki, yarpaqları və çiçəkləri gözəl görünən bitki ətirşah adlanır. Ətirşah pelargoniya kimi tanınır. Vətəni Cənubi Afrika olsa da 18-ci əsrdə Avropalılara da gəlib çatmışdı. Həmçinin ətirşahı xalq təbəətində geniş istifadə edirlər. Azərbaycanda belə rastınıza çıxa bilər. Dekorativ məqsədlə belə əkilir. Həmçinin bizim yazdığımız Dekorativ bitkilər xalq təbəəti kitabında ətirşah haqqında bir neçə reseptlərlə rastlaşa bilərsiniz. Ətirşah diş ağrısında belə istifadə olunur. Ağrıyan nahiyənin üzərinə yarpaq qoyularaq ağrı kəsici effekt verə bilir. Həmçinin ətirşahın yarpağından dəmləmə şəklində də istifadə edə bilərsiniz. Hansı ki, boş-boşuna demirlər ki, ətirşah evinizin həkimi. Ona görə ki, həm zökəm, həm iltihabi proseslər, qrip kimi virus infeksiyalarında geniş istifadə oluna bilir. Ətirşahdan götürürsünüz 20 qram qədər yarpağından qurudulmuş formada 200 ml qaynar suda 20 dəqiqə dəmlənilir. Gündə 2 dəfə yeməkdən 20 dəqiqə sonra daxilə qəbul olunur. Həmçinin ətirşahın efir yağlarından ağrı-kəsici kimi istifadə olunur. Məsələn, osteoartrozlar, osteoxondrozlar zamanı boyun kürək ağrılarında ətirşahın efir yağlarından hazırlanmış məlhəm şəklində çəkə bilərsiniz. Ətirşahın dəmləməsini 2 həftə istifadə edib, 1 həftə fasilə verin. Sonra yenidən 2 həftədə istifadə edə bilərsiniz. Ətirşahı 4 yaşından yuxarı insanlar istifadə edə bilərlər. Hamiləlik və laktasiya dövründə istifadə olunması məsləhət görülmür.